Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Dövlət Dəniz və Liman Agentliyinin gəmi hərəkətinin idarə edilməsi mərkəzi kim fırtınalı hava şəraiti ilə bağlı gəmilərə xəbərdarlıq edib. Bu barədə Sfera, Azra Kimin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Kim və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Proqnozlar Bürosundan təhlükəli hidrometeoroloji hadisə haqqında məlumat daxil olub. Məlumata əsasən, oktyabrın 8-ci günün ikinci yarısında Xəzər Dəniz akvatoriyasında başlayacaq küləyin oktyabrın 10-lu səhər saatlarına kimi davam edəcəyi proqnozlaşdırılır. Həmin günlər ərzində Xəzər Dəniz akvatoriyasında müşahidə ediləcək cənub-qərb küləyi sonrakı günlərdə şimal-qərb küləyi ilə əvəz olunacaq. Açıq dənizdə küləyin sürəti arabir 33-35 əmsdə güclənəcəyi gözlənilir. Dalğanın hündürlüyü 2-0-4-0, sonrakı inkişafda isə 4-5-6-5 metrə çatacağı proqnozlaşdırılır.